Azad müəllim, xoş gəldin. Azad müəllimin verilişi Biz başlayırıq. Hal-hazırda da biz çəkilişimizi Motivator Fitness Klubda edirik. Bizim partnyorlarda və Motivatora xoş gəlmişsiniz. İstəyərdim özünüz də bizlə bağlı bir fikirlərinizi deyərsiniz. Biz də verilişimizə başlayaq. Öncədən mən təşəkkür bildirirəm sənə, çox sağ ol deyirəm. İdmana belə diqqət edirsən, öz ətrafından bir yerdə idmançıları işıqlandırırsan, mən bunu görürük də, mən deməsəm də bunu görürlər, hamı görür, bir bəyənirlər də. Onlardan bəyənən bir də mənəm. Çox sağ ol. Minnətdaram sizə, öz dəstəyinizlə minnətdaram. Mən şəxsən tədbirlər olanda, belə tədbirlərdə mən onu ürəyimdən gələn, mən biraz xalqımıza, millətimizə, o millətpərəstlik, mən belə olmuşam, mən yaşamışam, Rusiyada yaşamışam, imkanım olub Yaponiyada qalım mənim. Sonra bir başqa dövlətdə mənə dedilər, gəl bir sən orada qal, biraz adam tanınan vaxtlarında məşq etsin. Yəni mən dedim, yox, Azərbaycan. Mən bunu niyə açıqlama verdim? Siz də vətənpərversiniz. Vətənpərvər. Mən çıxdım, gəldim Azərbaycana və klub xahiş elədik idmanla, klub, federasiya və bu gün də davamını eləyirik. İstəyirik ki, böyüdək. İndi ona görə sizin kimi adamları mən görəndə bu sözü ürəkdən gəlir. Onun üçün deyirəm ki, mən fəxr edirəm ki, yanılmamışam gəlməkdə də. Belə sizin kimi adamlar var, davamçılar var, tək mən deyiləm. Var. Onun üçün də bu da davam eləyəcək. Siz çoxlarına çox güc verəcəksiniz xalqımız, idmançılar üçün. Onun üçün də sizə çox sağ ol deyirəm. Həm dəvət eləmək üçün, həm də belə işlərinizə görə minnətdaram. Sizdən danışsaq daha çox vaxt gedər. Onun üçün biz zaten danışanda Azad müəllimlə biz saatlarla danışırıq və belə xoş sözlər üçün, yəni bizlə bağlı olan fikirlərimiz barədə sizə təşəkkür bildirirəm. Və deməli, birinci sualım, Azad Askerov hardan anadan olub? Sabirabad rayonunda doğulmuşam, Suqoşan kəndində. Orada oxumuşam məktəbi, orta məktəbi. Sonra idmana həvəs vardı. Belə qısa deyim ki, rayonda istəyir, qonşular, qardaşı, məndən böyük, hamı güləşə gedir. Güləşə gedir. Ancaq güləşdən qabaq mən məktəblərdə futbol komandası var. Mən futbol oynayırdım. Futbola qaxa rayon aparıblar. Çox adam da bunu bilmir ha, futbol. Mən futbol zat şəkillərim də var. Futbola gedirdim. Apardılar rayonda yaşda. Sonra gördüm ki, hamı güləşə gedir. Uşağıq da, indi biraz məhəllədə hamı güləşə gedəndə mən də bunlara qoşuldum. Xəlbət gün ortadır, Sabirabad tam valideynlər yatan vaxtına qoşuldum, getdim zala. Getdim zala, biraz xoşum gəldi, güləşdim. Bir dəfə, iki dəfə evdə bir yaşa düşdülər ki, gün ortadır, gedirəm məşqə. Dedilər ki, problemi yoxdur, özünü seçərsən. Elə oldu ki, balaca şey kimi idim də, özümü başqa cür hiss edirdim. Elə hara gəldi, özümü soxurdum. Dedilər, güləşək, güləşirdim, yıxırdılar yerə. Ancaq rayonda ola bilsin, özümü göstərirdim. Apardılar Ağcabədi rayonuna, belə-belə. Sonra uduzurdum, gəldilər. Evdə dedilər ki, ya güləşirsiniz, ya da get futbol, ya da ki, orada elə burası vaxtını itirir, nəsə belə bir şey. Qalmış ortada. Qalmışam ortada. Ancaq o vaxtı bizdə, məndə belə bir şey var idi də. Uşaqlıqda bəlkə də bunu hamı deyər, razı olar. Məsələn, özümə götürmürdüm ki, mən hamıdan güclü olacam. Məni heç kim döyə bilməz və yıxa bilməz, çiynimi vura bilməz. Onun üçün, onun əsasında da maraq yaradırdı. Ancaq hamı məni udurdu. Onlar udurdular. Mən yarışa çıxmışdım, mən qalxır, başlamaq ilə çıxmağa bir oldu, düzdürdüm. O dərəcədə? Güləşdən. Rayonda, uşaq idik də, uşaqlar arasında. Elə oldu ki, Bakıya gəldim, 84-cü ildə gəldim, Bakıda ortada məktəb var, idman təmayülü var, idman təmayülü. O da tanınmış məktəbdir. Gəldim o məktəbə, sərbəst güləşlə məşğul olmuşdum. Sonra gəldim, orada da bir kişi yaxınlaşdı ki, mənə dedi ki, səni klassik güləşə götürürəm. O məni hardasa görmüşdü, bəyənmişdi. Dedim, səndə belə bir şey var, mən götürürəm. İmtahandan keçirdilər, götürdülər, klassik güləşi götürdülər. Mən heç kimi tanımırdım, uşaq idim. O nəsə mənə diqqət edirmiş hardasa. O kişi mənə yaxınlaşanda sonra dedilər ki, bu müəllimdir. Elə o seçir, idmançıları seçir. O necə uduzan yerdə görübsünüz? Yox, o yəni... Ondan sonra uduzmağa başladınız? Yox, hələ mən rayondan gəlmişəm Bakıya. Bakıda məktəbdə qəbula gedəndə, orada koridorda hamı düzülüb. Gedirsən direktorun yanına, orada idman yerinə ki, orada qeydiyyat edirlər, hansı idmana gedəcəksən, klassik, sərbəst, orada kağız verirlər ki, imtahan verməlisən ki, səni bəyənsinlər də. Uşaq, o da mənə dedi ki, sən klassikə deyərsən, mən klassikə səni bəyənəcəm, baxacam, səni yoxlamaq istəyirəm. Mən də kağızı aldım, bu zala yox, o birisi zala getdim, məni bəyəndi, Mossa get, Priyoma, xoşu gəldi, məni götürdü. Ondan da başladım klassiklə güləşməyə. Sonra klassikdə də
Respublika aralarında güləşirdim turnirlər. Sonra o yarışlar hətta belə davam elədim, güləşdim. Hələ SSR birinci zaten gəlib güləşmişəm demək. Nəticələrim pis olmayıb deyilənə görə. Yəni idmana buradan bu cür Nəticələr nə olub SSR-in vaxtında? çempion olmuşam. Çempion. Yəni daha bundan artıq nə deyəsən, SSR-in vaxtında çünki SSR-in vaxtında uşaqlar arasında. Hə, yəni yox, bu SSR başqadır, SSR Azərbaycan başqadır. 87-ci SSR yəni ildə. nə qədər ölkə, yəni bugünkü tanıdığımız ölkələr o vaxt SSR-in tərkibində idi. Yəni təsəvvürün bir yeri demək olar ki, dünya çempionatı kimi bir şeydi də o vaxtı, elə bir şey vaxtı. O vaxt çempion olmaq həqiqətən çox çətin idi. Ancaq ki Mən yaşım elədi ki, o dövrə düşdüm. Sonra da idmandır da, bilirsiniz ki, idmandır. Mən o vaxtdan Sabirabadla qutardım, gəldim Bakıda oxudum, getdim. Yəni mən yenə də vətənimizdə gedib gəlirdik, valideynlər orada, yəni qutardıq yenə də. Sonra əsgərlik vaxtlarında, o vaxtlar deyəm 80-cı illərdə karate döyüş vaxtları çıxanda, əsgərlikdə də biraz maraq burada yarandı, döyüş gördüm. Sonra gəldim Azərbaycanda karate ilə də məşğul olmağa başladım. O vaxtlar karate məşğul oldum. Karate də döyüşmüşəm, ancaq heç kim bilmir onu. Karatədə. Mənim bir döyüşlərim də var ki, o görsə inanmaz. Bu heç yerdə olmayıb da yəni. Karate ilə bağlı, yəni heç kəs bilmir. İlk dəfə motivator olacaq. Kimlə məşğul olmuşamsa görüb məni. Futbolu yəni qeyd elədik, karateni görməmişəm. Mən döyüşə, sonra bəzi idmanlara çıxırdım. Sonra elə oldu onda ki, karatenin də bu MMA-da hansısa bir şey oldu da, bir təsir oldu da. döyüşü xoşlayırdım axı mən. Mən döyüşü xoşlayırdım, əl döyüşünü xoşlayırdım, vurmağı xoşlayırdım, ayaq xoşlayırdım. Həyatdır da, indi qabaq biz hər bir adam döyüşü karatedə görmüşdü. Sonra çıxdı da başqa idmanlar. İndi bunu tanımaq olmaz. Bu da bir idman növüdür, o da bir sevilən idman növüdür. Ki, tarixi idman növündə, Tarixi idman növüdür, bəli. O yamanın vaxtında Köksünlə məşğul olmusunuz, yoxsa? Yox, elə sadəcə olaraq elə hansı karate varsa. Döyüş olsun da, kimonon geyib düşürdüm ortaya da. Sonra dedilər ki, yox, bu qayda olmaz. Sonra çıxdım karate yarışında, gördüm uduzuram. Uduram, ancaq uduzanlar da olur. Necə? Respublika çempionatlarını vuruşmuşam, yaxşı nəticə, 4-5 nəfər udurdum bir gündə. Yəni və o vaxtlar 90-cı illərdə gəlib çıxmışdı ki. Elə oldu ki, getdim karatədə bir zəif oğlanı uduzdum. Ondan sonra atmağa başladım ki, necə uduzdum? Onu uduram. Xalq söhbətində sonra deyirəm ki, burada yüngül zərbəyə görə o cəld ola bilər məndən də. Mənki tutub sındırmaq belə deyək də, parçalamaq olsun. Özümü götürmürdüm. Ondan sonra belə döyüş növləri ola yaranda o qaydasız döyüş deyirlər. Mən sonra Rusiyaya gedəndə bu döyüş orada populyar idi. Mən o şəhərdə başladım. Söhbət MMA-dan gedir. Sonra getdim. O vaxt MMA sözü yox idi. Yox idi, Pankraton deyirdilər. Qaydasız döyüş. Mən sonra o döyüşü orada başladım. Çünki güləşən idim, vurmağı da bilirdim. Kim üstə tutsam əl çəkməyəcəm, budur mən, o məni vursun. O bayaq açıqlama verdim, çox mədəni olmuşdum da. Bir dövr dayandım, sonra çıxdım, mən güləşə güc verdim. Kimsə atırdım, boğurdum, təslim edirdim, udurdum da. Sonra elə oldu ki, məni dəvət elədilər başqa bir yarışlara. Başqa yarışa getdim. 74 kiloyam. Orada 8 nəfərik, yəni bunu mən çox vaxtı məcburam deyəm ki, o vaxtlar 8 nəfərin arasında, Vasmorka dedilər, 4-8 nəfərin arasında oldu. Təpədə döyüş ret qaldı onlardı. Mən çıxdıq, 7 nəfər yığıldı, 8-ci adam gəlmədi yarışa. Nəsə problemdir, o vaxt video yox, inkişaf yox idi. İnsanlar telefonla da əlaqəni saxlaya bilmirdilər, insan gəlməyə də bilərdi. Bu gün hamıya zəng edirsən, müəyyən səbəbləri açıqlama verirsən. Mən danışıram o vaxtlardan. Sonra yarış başladı, biz 7 nəfər olduq. 8 olmalıdır, orada hər 2 döyüş keçirməlidir. Sonra udanlar bir döyüş finala çıxmalıdır. Bu bir gündə olur da yəni? 2 saatın, 3 saatın içində olur. Dəbə cəmaət oradadır. Elə oldu ki, mən çıxdım bir döyüşə, çıxdım birinci mən uduzdum. Çıxdım 85 kilo ilə, 77 kilo, onda burasındanam, yıxıram, döymürəm, ürəyim var. Baxıram axı, necə vurum? Özüm fikircə, üzbərizdə baxanda vurmaq olmaz axı. Ürəyim götürmədi, bu da mənə vurmur axı. Elə oldu ki, 2-3 dəfə yıxamır. Yəni mərhəmət o adamı... Ürəyimdə o qədər mədəni olmuşdum ki, mən o bayaqda. Ancaq çox adam onu bilmir. O deyimdə orada belə demədim, mən Rusiyaya gedəndə yaşamağa, Rusiyaya getdim yaşamağa. Hansı şəhərə getdiniz? Omsk şəhəri, Sibirdə. Orada məni məşqçi götürdülər. Bir zal verdilər. Dedilər ki, sən məşq keç orada. Keçə bilərsən, Azərbaycan uşaqları olsun, ruslar olsun, biraz məşq keç. Bu Başmorkaya keçməmişdən əvvəl. Hə, qabaqca mən gedəndə başladım məşq keçməyə. İdmançı formamı saxlamışdım. Məşq keçirdim. Sonra müəllim, bu həyatda belə bir şey var. Müəllim əgər işləyirsənsə, mədəni olmaq lazımdır. Mən həqiq deyim. Niyə görə mədəni? İnsanlar sənin yanına gəlir, sənə müəllim deyirsə, sən insanlar valideynin uşağı olur, sən mən dəliyəm, güclüyəm olsam uşaqlar nə gedəcəm? Mən vuruşmurdum. Ancaq həvəsim vardı, saxlamışdım.
O niyə gördürəm? Mədənilikdən qayıtdım da, mən öyle çıxdım o şeydən. Mən sonra elə oldu ki, orada biraz daha çox insanlar gəldi məşqə, Azərbaycanlılar uşaqlarını qoydu belə. Sonra bir-iki yarışlar mən gördüm ki, mən deyən yarışlarda çıxdım, şəhərdə utdum, müəyyən yarışda utdum, başladım daha çox şəhərdə tanınmağa. Omskda. Hə, Omskda başladılar komandalar, orada o hökumətdə işləyən o sudebnistlər deyirlər. Onları başladı ki, Mirzə məşq keç. Mən onda Rukapaşını yaxşı bilirdim. Mən başladım dövlət adamların məşq keçməyə. Strukturlardan sonra keçir. Mən o fəndləri daha yaxşı bilirdim, o təslim edici fəndləri bilirdim. Sonra məni başqa yarışlara apardı. Tanındıqca mən oradan Yaponiyaya gedəndən sonra o illər mən orada saxladım məşqi. Mədənilikdən çıxdım da, müəllimlikdən çıxdım. Niyə görə? Fikirləşdim ki, mən döyüşə çıxdım. Bir də qayıdış olub federasiya rəhbəri ondan sonra mədəniyyətə gedir. Utduğum yerdə məni udalar. Mən özümə sıxışdırmadım. Mən bir zərbəyə mən nakauta düşdüm. Heç nədən. Mən sonra durdum. Dedilər ki, sən 6 ay vuruşa bilməzsən. Dedim, yox, mən sağlamam. Necə vuruşa bilmərəm? 8-ci adamın yerinə mən girəcəm. Dedilər, sən girə bilməzsən də. Çəkin az döyülmüsən. O 8 nəfərin içində vuruşma. Döyüşü uduzandan sonra. Döyüşü uduzandan sonra. Nakaut, o Yaponiyada. Yox, Yaponiya yox. Rusiyada məni apardılar bir başqa bir ölkəyə. Başqa bir şəhərdə ki, mən 8 nəfərin arasında vuruşmalıyam. 8 nəfərdə 7 adam oldu. 7-ci adamda da ki, oldu 8-ci gəlmədiyinə görə uduzan adamın icazəsi var girsin ora. Mən tez uduzduğuma görə mən girdim o dərzdən. Bəs nakaut oldu? Nakaut olduğuma görə qoymadılar da. Məncə xahiş edirəm ki, mən sağlamam da. İçimdə zıloylu qalıb baxın. Mən çıxdım. Mən o 92 kilo vardı, mən də 74 yarım. Çıxdım, 7 saniyə utdum adamı. Üstünlük verməyinə baxmayaraq bu döyüşü 7 saniyə ərzində tam üstünlüklə 3 zərbə ilə və gördüyünüz kimi idmançı yerə sərildi. O qədər zloy çıxdım ki, 7 saniyə udmaq da bilirsən. Orada mədəni azad yox, əsəbi azad gəlmişdi. Ondan sonra bəlkə 30-a yaxın döyüş dayanmadan utdum mən. 30-a yaxın döyüş. 30-a yaxın dayanmadan. Həmin o döyüşü uduzandan sonra. Bəlkə mən o nakautun şeyi idi də o. Mən həyatımı deyirəm dəyişən oldu da. Uduzmaq yoxdur. Mən çıxırdım, ancaq biz necə görə çox mən döyüş utdum. Sual var ki, necə oldu sən 1-2 ilin içində 30 döyüş utdun? O vaxt necə idi? 8 nəfərin içində döyüş gedirdi. Mən 8 nəfərin bir gündə 3-ünü durdum, çıxırdım çempion oldum. Və udurdum birini, qutarırdı 2 saatdan, 1 saatdan, 10 dəqiqədən sonra birini durdum, o da durdum. Yəni bir Grand Prix gedirdi də. Əsas Grand Prix'lər təşkil olunurdu. Yəni qrupda o şey yox idi də, liqa kimi format yox idi. Qabaqlar 20 il bundan qabaq belə bir şey yox idi. İndiki kimi UFC, nə bilim Bellator olsun. 25 ildən qabaq. 25 il bundan qabaq. Təsəvvür edin insan tarixdir də, arxivdir. Və çox adam deyir ki, bunun dəsər olub 30 dənə döyüş. Bu günləri normalda döyüşçü 6-7 aydan bir döyüşür, 8 aydan bir döyüşürsə, onu sayanda onu görsən ki, hələ 10-15 dənə döyüş eləyər eləməz. Mən 15 ilin içində 5 döyüş keçirdim. 2 döyüş utdum. 2 döyüşdən sonra Vasmurkanı utdum. 4-4 uduram. Uduzanlar çıxır, udanlar bir-birindən döyüşür final. Ya uduram, uduzuruq, sonra obursunu uduram, çıxıram, vuruşuram. Mən 5 döyüşü birdən 15 ilində keçirdirdim. Ancaq bu günləri 5 döyüşü keçirdən 3 ildə keçirdə bilir, 2 ilə keçirdə bilir. Bu da var. Azad müəllim, deməli, bugün 25-30 il bundan qabaq başqa bir şərait idi. Bəli. Bugün şərait daha yaxşıdır. Ancaq ki, gənclərin düşüncəsi necədir, hansı yerdədir? Bu mən sizə deyim də, gənclər deyirsiniz, mən indi il böyüdükcə, həyat dəyişdikcə gəncləri təlim-tərbiyəni düzgün yönəltmək lazımdır. O biz yönəldiriksə, mən valideynəm, uşağıma yönəldirəmsə, o düzgün yönələcək. İdmanda da həmçinin müəllimlər ki, yoxdur. İndi hamı o düz başa düşdündə, məsəl üçün, idmanı düz öyrətməkdən gedir. Niyə görə öyrətməkdən gedir? Həmin sözə qayıdacağam ki, mən o gəncləri, məsəl üçün, müəllimlər var ki, məşq keçir və məşq keçir. İnternetdən görür, məşq keçir, hardansa görür və idmançı zədə alır və düzgün də vurğulamır. Bu günləri bizim Azərbaycanda paxıllıq gedir də. Paxıllıq gedir ki, müəyyən idmançı, klub bunu, mən bir dəfə də bir verilişin birində demişdim ki, bizdə çoxlarına cəmiyyətə qoşulmaq sərf eləmir. Cəmiyyətə qoşulanda da onun 5 nəfər yığdığı gənclər itib batır və onlar özündə birinci sayılırlar. Onları da sərf eləmir qoşulsun gənclər, müəyyən federasiyalar, müəyyən klublar ki, federasiya qoşulsun ki və orada da onlar da danışırlar, bu günləri 5 nəfər yığırlar, böyüdürlər və danışırlar bir dənə şəhərlə, bir təşkilatla, idmançılar aparırlar, vırış döyüşdürürlər, gətirirlər burada şişirdirlər, ya şişirtmirlər və onu başqa liniyaya salmaq üçün də gec olur. O da inkişafı, biz onu o cür tanıyırıq. O idmançı müəllim aparır öz
liqasında tanış, hardasa bir danışır deyə biz Gürcüstan adı çəkək məsəl üçün. Orada bir təşkilat yarar, gedir o ilə döyüşür, bu da telefonla danışır, aparır, gətirir, bu gün sənə göstərir, mənə göstərir və o uşaq bəlkə də gələcəyin dünyanın ən güclü idmançısıdır ki, başqa yerə qoşaq, onu vermir. O mənimdir deyir, onu da düz necə örgədir, o cür də formalaşdırır, o da qoşula bilmir başqaları. Bu günlərdə Azərbaycanda parçalanma nə olur? Hər bir təşkilatla danışır, öz təşkilatında işləyir və federasiya qalır. Sən kənarda bilsən necədir, hansına nə deyirsən? Mən qalıram axı, mən ayrıca deyiləm axı, mən kimsə tərifləyəm. Mən hamısını da istəyirəm ki, yəni beləncə düzgün yolda olsunlar da. Yəni bu liniyada döyüşürlər, o liniyanın kontrapalı, o liniyadan çıxa bilmir. 2 il çıxa bilməyəndə bunun yaş vaxtı gedir axı. Həmin gənclər itib batır, Azərbaycan güclü idmançıları itib batır. Mən belə başa düşürəm. Mən söhbətin arasında mən sizə surə suyu çeyniyim. Bir də zəhmət olmasa, bu bizim öz məhsulumuzdur, bizim partnyorlardır. Bir dənə problem bax, o necədir? Bayaqdan su içmək istəyirdim. Elə bizim həmişə olduğu kimi surə su bizləndir. Bir dənə zəhmət olmasa, üçün görün necədir yüngüllük. Doğrudan yüngüldür, mən ancaq demirəm. Mən sözə bayaqdan su istəyirdim, sən bunu verdin. Yox, mən onu bildim də, yəni bugünkü günləri təşəkkür bildirəm sponsorlarımıza və mən sualımı da yekunlaşdıram. Azad Askerovun mən düzgün başa düşdümsə, bu günləri idmanımızda olan şərait, idmanımızda olan, yəni hər şey qoyasın, yəni yüksək səviyyədə gedir. Yəni inkişafımızdan söhbət gedir, şərait də var. Sadəcə olaraq ən böyük problemimiz paxıllıqdır. Ay bala, qıratdan su içmə demədim ha bala. Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həvalə eləyin. Necə ki bunu Dünya Karatesinin qara brilyantı Rafael Ağayev etdi. Eksklüziv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət eləyin. Nəqd pulunuz yoxdursa, o da problem deyil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız, üstəlik daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə da əldə edə bilərsiniz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055 255 99 89. Inline Az. Dünyada da bugünkü gün trenddə olan idmançılar var, hansı ki, hamıya örnəkdirlər, dünya səviyyədə olan. Məsələn, kiməsə görə McGregor'dur, kiməsə görə Tyson'udur. Zaten mən sizə qeyd elədim ki, biraz sizin Tyson'dan biraz oxşarlığınız var. Deyəm, 100% uşaqlıqda o barədə deyiblər. Gərək gedəm, qaraldam özümü ya da keçər. Yox, həqiqi mənada yox. Burada bir dənə tatuировka olsa, elə bir Tyson öz oturub mənim yanımda. Hal-hazırda. Deməli, istər-istəməz, həmin dövrdə də siz Tyson'un vaxtında... Yox, mənim ona böyük hörmət olun, Tyson'un adını çəkdiyinə görə. Məsələn, yumruğu ondan götürürdüm, mən şəxsən. Mən o ki, heç kim deyəm, mən yumruqda vurdığım yıxılırdı da, belə deyək də. Mən çox fanat idim yumruğun fanatını. Sonra, məsəl üçün, güləşməni, məsələn, kimlənsə baxırdım, məsəl üçün, nətər oldu, Alik Taktorov birini balivə elədi. Necə mən eləməyim? Bildin, belə şeyləri, yəni, biz maraq axtarırdıq, qabaq yox iydıq əllə, internet yox, heç kimi tanımırdıq, kasetdə televizdə görərdik, künaha baxardıq, yox. Bu günləri telefonda hamını görür və Azərbaycan Ayrı Respublika deyilib, bütün idmançılarımız var da. Yəni, görürük, həqiqətən də dünyada adı qoyan idmançılarımız var. Uşaqlar da onlara baxıb davam edirlər, bu xoşdur mənim üçün. Sadəcə, sən mənə sual verdin ki, mən şəxsən deyə bilmərəm də, mən, məsələn, kinolar görərdik, məsələn, Tyson görərdik, o birisini görərdik ki, mən şəxsən, niyə görə deyirəm, mən onu baxıb, insanda mən müəllim kimi həmişə məsləhət görürdüm ki, siz beyninizdə yaradın. Mən, məsələn, böyük qardaşım da deyir ki, həmişə yaxşı şey fikirləşi olsun. Həqiq belədir. Pozitiv və köklü. Azad mənim, erməni ilə o döyüşdə... Erməni ilə mən 2001-ci ildə udmuşam. 2001-ci ildə bir Azad Askerovun ən... Ki, erməni udmuşam. Bəli. Azad Əsgərovun rəqibi Ermənistan idmançısı Agon Kaçaryan. Təbii ki, bizi gözləyir. Bütün Azərbaycan gözləyir. Artıq Azad, bax, budur erməni idmançısı onu döyüşə dəvət edir, deyir, vur. Bu da zərbə və nokaut. Həqiqətən də çox gözəl və çox sərt bir zərbədir, yerində olan bir zərbədir. Budur Azərbaycan oğlunun əli göylərə qalxır. O vaxtı mənim həyatda ən güclü vaxtlarım idi. O vaxtı məni udmaq mümkün deyildi. Yəni, insan onu hiss edir də. Onun üçün dedim ki, o pikdə idiniz də. 30 yaşında məni udmaq mümkün deyil idi.
Ancaq deyirdilər ki, bunu əl-qolun bağlayasan, Azad müəllim, döyəsən. Mən Həbiblə belə- çıxsaydınız udardınız Həbibi. Mən o vaxt vuruşanda Həbibin heç 10 yaşı var idi məsələn. Yox, onu demirəm. Yəni o vaxtki Həbib, Yox, o vaxtki Azad. Mən indiki vuruşduqlarım Həbiblə. bəlkə də ondan zəif idi, ondan güclü idi. Mən onda zəif idim. O demə, o dövrün hər dövrün o deyir, hər dövrün telefonu var. Hə. Mən o həmişə məsəl çəkirəm ki, bizə yaraşmaz. O yoxdur burada. Ona idmançı da hörmətlə yanaşıram. Mən ondan böyüyəm, bu yaraşmaz. Onun rəhmətli atası da məni tanıyırdı, Allah mən rəhmət tanıyırım. Onun üçün sadəcə olaraq burada da qonağımız olmuşlar. Mən o vaxtı belə bir şey yarandı. Mən 2001-ci ildə mən Yaponiyada mənə xəbər gəldi ki, sən erməniylə vuruşacaqsan. Hələ mən bu bursa ermənidən gedir, o setkada mənə belə eləyər ha. Onu mən onunla da güclü sayırdım. Ya o bursunu güclü sayırdım. Mən prosta o vaxtda insan orada belə deyək, idmanda ikinci nömrə var, birinci nömrə. Mən ikinci nömrəni unutdum erməni. Necə? Buraxırdım qabağa, sonra vururdum, girib yıxırdım, döyürdüm. Belə unutdum onu. Yadıma gəlir ki, mənə orada biri vardı, bir millət vardı, deyir ki, erməni zəng elədi öz atasına, kiməsə. Erməni dedi ki, mən uduzmuşam Azərbaycanı. Orada deyir, telefonda elə səslər gəlirdi ki, deyir, erməni deyir. Burada anlayırdılar. Telefonda cırırdılar da onu. Ki, sən uduzmusan Azərbaycanı. Prinsipə bax. Hə, o telefonda onu oğlan mənə deyirdi, heç vaxt o yadımdan çıxmır. Qaldı ki, o hansı ki belə deyən ki var, onunla da mən döyüşədə çox hazır idim. Çox hazır idim. Bu birinci idi. Belə eləyən Yox, ikinci idi. Hə, hə. Onu da mən udanda da mən idmanda belə bir şey var da insan. Birinci ilə Yaponiyadan. Yaponiya utdum onu. Ha, Üç udandan rahat sonra vuruşdum. təklif 13 rahat gəldi. vuruşdum, hə. Təklif gəldi. Ki, bu Elə birisi. bir, hə, elə Bu bir ki, birisi. şey kimi də qisas O kimi də. oktyabr oldu. Bu ilə dekabrda vuruşdum. 2-ci dekabr, bir 2 ay sonra da belə. Sadəcə olaraq bu ilə vuruşanda idmanda belə idmançılar mənə indi belə insana toxunursan da. Mən toxunanda elə bildim daşa dəydi əlim. O Mən dərəcə. dondum belə qaldım. Mən ancaq boşalmayasan da, hətta boşalmayasan. Mən boşalmadım. Mandara düşməyəsən də yəni. Yox, bu heç vaxt. Ancaq çox yaxşı idim formada, həddindən. O da yaxşı O idi. kickboks idi, əllə ayaqla super idi. Mən ancaq güləşən idim də. Mən onu yıxdım da, döydüm də, əllə də nokaut atdım. İndi bunun haqqında deməyə dəyməz. Hamı görüb də necə vurduq. Qabaq gözümüz də heç nə görsənmirdi də. Biz ora hazır çıxırdıq. Mən sizə deyim ki, indi biraz əlcək bu qayda. Biraz qaydalar var. Başka Mənə şey- gəlir ki, düzgündür. Çünki Yox, təbii ki. İstər-istəməz insan o vaxtı qanı qaynayır, emosiyada olur, oradan şöhrət, buradan pul, buna insanın gözünə heç nə olmur da. İdmanda inanmıram ki, 5 adam olarsa biri mənə fanatda. O qədər sevirəm idmanı, o qədər idmana. Bu günlərdə Ona inanıram. Evdə də quruş havuz var. Evdə çıxaram bu günləri vuruşaram, gülərlər zaman ondan. Yoxsa mənim üçün bu günləri vuruşaram da hələ fikirləşirəm ki, grappling güləşim veteranlar. Niyə də olmasın? Ki, belə insan mən dayanmaq istəmirəm. Tyson bu gün vuruşur. Dayanmaq istəmirəm. Yemelyanenko bir ara çıxdı, yəni qayıtdı. İndi desən bilmirəm, karyerasını tamamlayıb, yəni bəlkə də ola bilər. Yemelyanenko hə işte bizdə məndən 5 yaş balacadır. Azad müəllim, ümumiyyətlə ailədən danışdıq. Ailə qurmusunuz, övladlarınız var. Övladlarınız nə ilə məşğullar? Onlar da yəni 100% aydın Hamısı məsələ. bizdə yəni idman biz gözümüzü açmışıq deyək bu cür böyümüşlər. Onlar gözünü açıb məni idmanda görüblərsə, elə hamısı idmanla məşğul oldular. Bugünkü gündə məşq edirlər də. Yəni Yarışlarda iştirak edirlər, dünya, Avropa iştirak edirlər. yəni Utanmaq olmaz. Gəldi ki, MMA-dan gedir söhbətlər, düzdür? MMA-dan olsun, istəyir güləşdən olsun, istəyir bu. İndi mənim indi qızım da var da, qız da var axı. Qız da vuruşub da, döyüşdə vuruşub da, sonra güləşə də buraxmışıq. İndi bu insanların təhsili də lazımdır. Bizə təhsil də lazımdır. Onun üçün də yəni İdman da lazımdır, idman da təhsil də lazım. lazımdır. İdman həmişə olub, var da, bu gün də var, olacaq da idman. Ona görə ki, mən idmandan pislik görməmişəm. Necə deyə bilərəm ki, elmə idman. Mən həmişə də məcbur edirəm ki, vəbşi hər bir adama mən məsləhət görürəm ki, şərt yarışdan deyil. Özün üçün sağlamlıqla insanın zapas gücü var ha. O insanın yaşamağında çox böyük rol oynayır. Bu gün bax sən iş görürsən, mən sənə demirəm də, üzvə demirəm. Mən bəyənirəm. Məndən getmir azad. Sən bəyənirsən, insanları işıqlandırırsan. Bax, insanlar məşq edir, gör nə qədər sağlam var. Bu yaxşılıqdır. Biz bundan danışaq da. Gəlin yaxşı şeylər Biz axtaraq. bunu maddi tərəfinə baxmırıq. Biz maddiyyatı fikirləşsək, mən gəlib restoran açaram. Bəli. Ya da başqa iş görərəm. Bəli. Ancaq burada mən düzdür. Yaxşı işlərdən danışaq. Maliyyə də maraqlıdır, maddiyyat da maraqlıdır. Çünki mən maddiyyat olmasa buranın işıqçısı var, suyu var, bunu mən apara bilmərəm. Ancaq biz buranı motivator etməklə Sən də fikirləşmirsən ki, bu bunu ödəyir, əvəz edərəm. yəni ən azından sağlam Mənə gücü budur. Sən niyə görə sən bu həyatdasan? Sağlam insanlar Sağlam yetişdirir, həyatdasan. Niyə görə sən bu günləri noldan yaratsan, hamıya şübhə var. Ancaq sənin bu günləri buna qədər sənin işlərin var axı. İşlərin var, yaxşılıqlar görmüsən, insanlar dəstək olmusan idmana dəstək, işıqlandırırsan. Mən tanımadığım adamları sən göstərirsən. Onun haqqında bilmədiyimi sənin yanında deyir, eşidirəm. Necə mənim müəyyən şeylər var, bilməyən şeylər var. Mənim də haqqımda bilməyən var.
müəllim bilsə, tələbəsi bilmir. O eşidəcək, döyüşümü görər, girər, baxar. İnsanlar var ki, bu günləri tanısa da deyir, tanımıram. Ancaq mənə də bağışda deyir, onun gözünə soğumaq lazım ki, bax, niyə görə? Sən düz yola girməlisən, düz həyata girməlisən ki, başqası da həyatımız. Niyə görə? Biz müharibə elədik. Müharibəni gördün, az müddət tutduq. 44 gün. 44 gün içində biz fəxr elədik. Sağlam, güclü insanlar. Orada nə qədər idmançılarımız var. Nə qədər MMA idmançılarımız var ki, şəhid oldular, rəhmət eləsin. Mənim zalımda məşqlənlər vardı. Nə qədər sağlam insanlar getdi, vuruşdu orada. Bu gücümüz var ki, sağlamdır. Yaxşı, bu günləri biz siqaret çəkirik, qıraqda oturmuşuq, avarasılıq eləyirik, yalandan biz buradan ora qaça bilmirik. Qaça bilmirik və o ilə nə müharibə olacaq? Mən Həmişə onu demişəm. Gənclərimiz zəif olsa, gənclərimiz idmanla məşğul olmasa, idman yarışları olmasa, nazirliyimiz yaxşı işləməsə, yəni söhbət gedir idman nazirliyindən. Biz 5 ildən, 3 ildən sonra bu indi bizim ermənilər ömrü boyu bizim düşmənimiz olub. Bundan sonra da elə istər idmanda, istər siyasətdə həmişə bizim paxıllarımız müharibəmiz olub. Həmişə də olacaq. Yəni bizim gücümüz də budur da. Yəni başqa sosial şəbəkələrdə 1000 dənə lazımsız nəsə propagandası gedir, onu şey edirlər və gənclər təəssüflər olsun ki, buradan səsləndirəm, yaxşı yerə getmirlər. İndi biz veriliş eləyirik, hansı bir veriliş pis verilişdirsə, məsələn adlarını çəkməyəcəm, hansı ki o heç bir agitasiyadan sonra o bizdən qat-qat daha çox baxış yığacaq. Ancaq biz burada ağıllı məsələlərdən danışırıq, idmandan danışırıq, biz onlardan az yığırıq. O təəssüflər olsun, bu belədir. Ancaq o da bizi motivasiyadan salmır, bizi daha da güclü eləyir, biz də daha da, necə deyirlər, daha da yaxşı işləyirik ki, ən azından müəyyən bir hissəni biz qoruya bilək ki, çünki elə də belə də o müharibə vaxtında hamı getmir ki, o müəyyən hissə gedir. Müəyyən hissə, Allah bizim şahidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin, o müəyyən bir hissədir, hansı ki biz danışdığımız hissədən danışırıq ki, hansı qəlbi vətənlə döyünür. Və bu günləri bizim müharibəni də bizim elə şəhidlərimizin qanı ilə, qazilərimizin yəni əziyyəti ilə, yəni bu günləri biz onu qalib olmuşuq və onların içində də 90%, 80% idmandan gələn uşaqlardır, hansı ki xarakter deyilir, istərseniz o idmanla başlayır və siz o mövzunu da düzgün qeyd edirsiniz ki, ən azından bu işlər görülməlidir ki, bizim o belimiz vurulmasın da yəni. Bizə döyüşə gedən adamlar ki yoxdur, onları mən özüm də məşq keçmişəm, bu günləri var ola. Hazırlamışam ki, yəni mən ona görə deyirəm ki, bizə bu lazımdır. İndi bugünkü də hər yerdə deyirlər, belə az müddətdə belə müharibə utduq, bizim dövlətimiz, prezidentimiz belə bir adamdır. Bu günlərdə biz onun davamçıları olmalıyıq da, biz xalqımızın davamçıları olmalıyıq ki, biz yetişdirməliyik. Kimsə istəmir, kimsə paxıldır, biz ona fikir versək, biz onun tutayı olacaq. O niyə görə fikir verir? Yol gedəndə evimizə 100 dənə yolda maşın görürük, ağac görürük, biz baxırıq, məqsədimiz də evə getmək. Motivator Fitness Klub sizin daha sağlam, daha energetik və daha özgüvənli hiss etməyiniz üçün fəaliyyət göstərir. Özünüzü daha yaxşı bir formada görmək istəyirsinizsə, həmən ilk addımı atın və bizə qoşulun. Motivator Fitness Klub. Pankreaton var. Pankreaton çoxları heç tarixini bilmir. Pankreaton biraz zəiflədi. Pankreaton antik olimpiya idman dövrlərinin daxil olmuş idman növləridir. Pankreaton qədim Yunanistanda yaranıb, qədim idman növüdür. Döyüş növü oradan yaranıb. Bu gün də UFC-nin saytına gir, araşdır ki, yazıb ki, biz pankreatondan gəlmişik. Hamı baxa bilər, təsdiq də var internetdə və orada göstərir ki, döyüş hardan yaranıb, pankreaton. Pankreaton nədir? Hər növsüzlük deməkdir, hər şey deməkdir, qaydasız döyüş bu. Qabaqlar pankreatondur. Pankreaton sonra bizim vaxtda pankreaton deyək, setkada vuruşurdıq, baş vurdu açıq-aşıq, döyüş növüdür. Sonra pankreatonun adı brend olduğu üçün bunu 2004-cü ildə olimpiyadada açılışda istədilər ki, iştirak göstərsinlər, bəyənmədilər ki, belə adı var axımının. Necə firmalar var ki, adı var da, adı brenddə, ancaq bu günləri ölsə də özü adı qalır. Pankreaton da biraz lübüt elədilər, geyim, həvəskarlar geyim elədilər, geyim istədilər, hərdən bir geyimlər ki, bəyənsinlər. Hələ sonradan belə bir təşkilat yarandı, sonra MMA 2010-cu ildən başladı, 2012-ci ildən qeydiyyata düşdü, başladı dünyada, sonra təzədən bir dənə də döyüş növü yarandı, deyək, karate 1, karate 2, belə deyək. Bunlar eyni şeylərdir, necə karatedə görsən eyni şeydir, pankreatonda da eyni bir şeydir, MMA eyni şeydir. Ona görə ki, pankreatonda daha çox josk idi, baş vurmaq, nə, bu günləri yerdə. Boks kimi də lübetçikdə professional söhbət. Bəli. Sonra da elə oldu ki, MMA adlı yarandı. Azərbaycanda sonra başladıq bu MMA, eyni idman olduğu üçün rəhmətli Azad Rəhmovun vaxtında federasiyanı əlavə artırdılar. Neçənci ildə? 2012-ci ildə. 2012-ci ildə MMA Federasiyası yarandı və Grappling Federasiyasında əlavə yarandı. Tabii üçünü də birləşdirdilər bir dənə yerdə, bir əsasnamədə yəni olmalıdır. Yəni o federasiyalar ayrı-ayrı deyil. Adlar
ayrı-ayrıdır. Grappling Federasiyası ayrıdır, şey ayrıdır məsələn, yoxsa necə? Yox, Üç bir yer- Grappling İdman növü federasiyası o adı. Prosto necə belə deyək, mən indi Mədəniyyət və Turizm Naziri necə deyirik? Aha. Gənclər və İdman Naziri deyirik. Bu məsələsi bu. Sizdə onda MMA, grappling və pankrat. və pankrat. Bəli, mən Üçü bu cür bir- demək üçü bir istəyirəm də, yerdə. hə, mən onu demək istəyirəm ki, yəni bu idman da biz rəhbəriyik. No, yenə də yarışları hər şey ayrı-ayrıdır. Ayrı-ayrıdır. Yəni, Yox, bunlar- təşkilatlar beynəlxalq ayrı-ayrıdır. Sadəcə mən sizə açıqlama verdim axı, gənclər ayrıdır, idman ayrıdır. Yəni həqiqətən çox böyük işlər görürsüz və bu da hamısı gəlir nəyə? Dövlətimizin bayrağı qalxır, yaxşı idmançı yetişir, yaxşı puldan, yəni idmançılarımız yaxşı pul qazanır, bu günləri idmançılarımız bahalı maşınlar sürməlidir, çünki insanın əziyyəti var. Yəni, sizin olmasın? vaxtınızda qonorarlar var idi hər döyüşdə. Bizdə başqa cür idi. Onda nə qədər? İndi Mən heç məsələn vaxt- 50 min var, 100 min var, milyon var. Yox, Onda mən necə? bir dənə deyim ki, mən heç vaxt qanunları fikirləşməmişəm. Pulu Onu adamlar da. fikirləşməmisiniz. Aha. Niyə görə? Mənki döyüşmək idi. Mən şəxsən onu bir dəfə sual verdilər ki, sən bəs döyüşürsən, nə qazanırsan? Dedim, qardaş, mən döyüşümü xoşlayıram. Dedim, qardaş, döyüşəcəm çöldə. Mən davakarı xoşlayıram da. Başlayacağam dağlaşmağa. Məni dövlət tərəfindən tutacaq, polislər tutacaq, o danlayacaq, paltarım zırılacaq. Mən pulu fikirləşmirdim. Mənə dedilər, pul deyirdim ki, məsəl üçün mən onu fikirləşmirdim. Mən həmişə bunu davasını. Bu günləri ancaq idmançılarımızda onu gərək fikirləşməsin. O adı alana qədər, o gücü eləyənə qədər Pulu düşünməz. pulu düşünməsin. Onu fikirləşməsə daha çox nailiyyət olar, daha Mən şəxsən heç Çünki fikirləşməmişəm. əksəriyyəti pulu fikirləşir. Ona görə pul Onun fikri üçün də qalır. alınmır. İldə bir döyüş Alınmır. keçirilir, 2 döyüş keçirilir. Mən Singapurda UFC-də oldum. Mən şəxsən yarışa yarım saat qalıb, mən girmişəm, zal bomboşdur. Dedim, yəni belə bir şey olacaq. Birdən elə oldu ki, gördüm zalda yer yoxdur. Necə Yarım girdilər, otdular. Organizovundur. Yəni Hə, belə. necə otdular? Hamıya da saat verdilər, şüşə saatı. İşıq yanırdı, falan yananda falan şey olacaq, falan yananda falan şey olacaq. Mən şəxsən dondum qaldım. Yəni müəyyən qələbədə, müəyyən sözlər deyəndə işıqları rəngi dəyişirdi. Hamıda gördüm göy oldu. Hamıda şey oldu. Organizasiya var. Necə orqan? Çıxanda da saatı verdi hamımıza. Şüşə saatı idi, vururdıq burada. Mən dondum qaldım ki, neçə min adam girdi. Özdə mən deyim ki, orada biletin pulunda ki, ən aşağı 100 dollar, 30 dollar yox idi. 40, 50, 60, 200. Lab olsun da 50 dollar da. Mən zalda yer tapmadım durmağa. Hər yerini tutmuşdu. Hər də qrafiklə mədəniyyət, tərbiyə ilə necə gəldilər bilet əllərində girdilər, baxdılar. Ta girib onun yerinə baxmasın, özünü qaçmasın. Orada elə bir şey yox idi. Mən görmədim orada. Ancaq burada yarış oldu. Azərbaycan Avropa oldu 2010-cu ildə. Yarışda mən çıxdım. Mən federasiya rəhbəriyəm də. Yemelenko burada vuruşdu bizim adımızdan. Azərbaycan idmançılarını Avropa idmançıları vuruşdular. Yemelenko bizdən vuruşdu. Bizdən vuruşdu Azərbaycan 2010-cu adından. ildən. Hə, heç bu adam heç bu haqda heç də danışmadı, heç o bilmir. Bu bizim yanındakı Rusiya Aleksandr Yemelenko da qardaşı. Aleksandr qardaşı, ikinci hə. Hə, ikinci bizdə qaldılar, Hə. burada məşq elədilər. Bizim tələbələr də vuruşdu. Mən burada federasiya rəhbəri kimin oldu? Çıxış eləmişəm. Birinci Fyodorun özü də bir neçə dəfə gəldi. Hə, 2010-cu ildə. Ondan sonra 18-də ESB burada oldu. Mən söhbət ondan gedir ki, mən burada durdum. Mən çıxdım danışmağa. Adam o qədər gəlmişdi ki, yəni bizdə düzdə o şey, mən çıxdım qaydanda mən stolumu götürüb apardılar. Bir məsələ var ya, bir o deyir, durdu, stolu getdi. Yəni yer tapa bilmirdi. O vaxtı maraq başqa idi. Prosta mən onu gördüyümü gördüm. Təşkilatdan söhbət. Təşkilatdan elə qrafik insanlar bizdə o yox, nədir bu, gedir ora. Bir gəlmisən də sən, əgər sənin tədbirə gəlmişəmsə, sənə hörmət edib gəlməliyəm və hörmətim olmalıdır. Hörmətlə də sənə qiymət qoyub baxmalıyam. Sənin gördüyün işə, zala, danışığa baxmalıyam. Mən gəlmişəm orada problem axtarıram. Dava sallam, qaçıram ora. Oradan filan kəs gəl, tullanır stolun üstündən qaçır ora. Deyir, uduzdurdular, fit atır. Bizdə belə bir şeylər var. Onun üçün də bizi bir dəfə yarış keçirir, ikinci dəfə qorxuruq keçirməyə. Götürüb 10 manat biletə vermirlər. Mən o demirəm ki, kimsə bilet ver. 100 lirə pul xərcləyirik də çimən qarışıq olmaq şeyinə. Mən bunu bilirsən necə? Biz dəstək olmalıyıq. Sən təşkilə təslim olmalısan. Niyə görə? Sənin əlində maddi cəhət olmalıdır. Sən yarışlar keçirməlisən. Dəstək olmalı. Yarış keçirdirsən. Bəli. İstəsən yarışda sponsor olmalıdır da. Sən namaqda kim öz hesabı eləyə bilərsən? Bəli. Onu eləmək çətindir də. Yəni sən təşkil elə, işçi saxla. Sən bilet satmalısan. Yəni bilet satılmalıdır. Satılmalıdır Biz də bu bilet. günləri baxırıq başqa yerlərə qoşuluruq, başqa ölkələrə gedəndə orada gəlib iştirak eləyirik hardasa. Onun 5 qatını veribləri. Ancaq özümüzə gələndə desən ki, pulsuz olmalıdır. Bu yaxınlarda təşkil edirik, siz də eləmisiniz, mən də eləmişəm. Yəni bu hamısı pullandır. Bəli. İstər-istəməz insan da bu təşkil eləmək davamlı olmaq üçün bir sponsorlar olsun. Bu günləri danışanda ki, hansı nə təşkil edirəm, sponsor imkan yoxdur, bu gün büdcə doludur. Çünki bunlar idmana yəni üstünlük vermirlər də. Yəni başqa lazımsız bir yerə gəlib sponsorluq eləyərlər.
neysə də. Ancaq idmana gələndə söhbət düşəndə idmana, büdcə onda da olur. O mən sizə deyim, bax sponsorlar eləməsə də, sən Bir də sözüm axıra kimi deyim, baxın Azad müəllim. Sonra danışdıq ha biz orada elə eləyil təşkilat, Yaponiyada belə. Çünki Yaponiyanın bugünkü günləri ən vacib olan işlərindən biri idmandır. Bəli. Yəni özünüz bilirsiniz də disiplin söhbəti var Yaponiyanın. Ona görə sponsorları var və o sponsor olmağına görə də onlar təşkilatı, döyüşləri tez-tez eləyirlər. Və tez-tez olduğuna görə müəyyən bir boşluqları tez bağlaya bilirlər. Biz ki sponsor yoxdur, partnyor yoxdur, 6 aydan bir ildən bir eləyirik, həmişə də belə təşkilatda problem yaranır. Niyə? Çünki ardıcıllıq olaraq bu günləri biz vaxtında təşkil eləyə bilmirik. Təşkil niyə eləyə bilmirik? Çünki sponsor yoxdur, maddiyyət yoxdur. Mən bir də sizə deyim, bax mən məşq keçirəm də, 100 dənə klub var federasiya tərəfində, belə deyək. Müəllimlər uşaqlarını yarışa buraxmır. Burada grappling yarışı oldu. Müəllimlər uşaqlarını yollamadı ki, gəlsin, baxsın. Uşaq buradan təcrübə görsün ki, xarici bir güləşənə baxsın, öyrənsin. Həmçində rizing gedir. İstəyir ki, kimizdir? İdmançılar, müəllimlər buraxmır, deyir. Başlayırıq paxıllıqdan gedir. Yəni biz hər yerə pul xərcləyirik, ancaq bura xərcləmirik. Mən özüm gəlib biletini almalıyım. Sən almalısın, o almalıdır. O təşkilatçıya kömək eləməliyik. Biz yardım edirik. Və orada elə bir pul da deyil. Biz bunu danmalıdır. Ona görə ki, sən zal arendası verirsən, idmançını çağırırsan, diplom verirsən, medal verirsən. Nə qədər xərcin çıxır? Xərcin çıxır. Bunun hakimi var, bunun o qədər xırdalığı var. Bunlar bilmirlər. Mən həmişə demişəm ki, iclasımda da, çox da iclaslarda olur da söhbət. Mən o temaya çıxacam, bəlkə də liniyadan çıxdım. Yox, keçmək var. Bilirsiniz, görə biraz insanların Azad kimdir sözü var. Azad kimdir? Arkadaş, mən Azad federasiya rəhbəri deyiləm ki, federasiya hamımızındır. Şəxsən mən cavabdeyəm. Düzdür. Mən həmişə demişəm iclasımda da. Deyirəm, qardaş, federasiya sənindir. Mənim, bizim nazirlik bir dənə mən varam da. Yarış keçirmə, gəl qoşul görüm nə istəyirsən. Gəl keçirdək də. Yəni Azad kimdir demə, gəl kömək elə. Yox, kömək elə də. Yəni bildin necə? Azadı sən baxma, özün keçməzsən, gəl qolu çirmələ, gəl mən yarış keçirdirəm. Yəni mən sənə şərait yaradıram. Şərait yaradıram. Sən nə keçirdəcəksən? Belə yarış yox ha. Çıxardım daşın içində 2 nəfərə şillə vursun, valideyn də baxsın ki, bu nə idmandır? Yox. Yəni qaydası ilə. Qaydası ilə keçirdək. Belə bir şey var. Hə, başlayırlar o sən ki, bu niyə keçirtmir və federasiya rəhbəridir, buna idman naziri, idman pulu var, pulu verirlər və qabağını alır və yəni pulu yarışa vermir, hə? Vermir və idman hər şey özü üçün mənbəyin, özünə xeyir götürür. Mən belə sözlər var idi. Mənim orada masterim yox, mənim filan kəsim yox. Hərə bir sual verir də mənə federasiya. Hərə bir şey tələb edir. Mən vuruşmuşam, mənə evdə versinlər. Mən dedim dayanın. Hamı dayandı baxdı. Bir axırıncı iclasında hamı oturub da bir 70-80 dənə müəllimdir. Dedim, onlar bir dənə qoy mən söz deyim, bir dənə hamımıza bir cavab verəcəm. Hamı durub belə baxır. Heç kim də mənə o qədər bilmir axı. Heç kimdən ona görə ki, müəllimləri düzgün reqlavka verməyibdi mənə qarşımda. Mənə haqqımda istəməyiblər də öyrənsinlər. Dedim, mənə tanıyırsınız, hə, mən güləşən olmuşam uşaqlıqdan, ömür boyu idmanda olmuşam. İdmandan başqa heç nə yoxumdur. İdmandayam. İndi soruşun görün, Azad, sənin nəyin var? Hamı durub baxır. Mənim heç master sportam yoxdur. Durub belə baxırlar. Dur. Elə bilərsiniz ki, mənim nəsə evim var, ev veriblər, nəsə verib. Qardaş, mən heç bir gün də dava eləmirəm ha. Mən xoşbəxtəm ki, mən bu idmandayam və yaşayıram da. Ciddi danışırsınız. Doğrudan ciddi danışıram. Yəni sizin master sportunuz yoxdur. Heç nəyim yoxdur, qardaş. Siz federasiya rəhbərisiniz. Qardaş, mənim heç mənə demirəm, mənə prezidentlə şəkil çəkdirmə, mən fəxrim var, şəkili fırlayıram. Hə, ancaq elə bilər ki, mən görüşmüşəm, mənə ad veriblər, ev veriblər, qardaş. Yox, ev verməyiblər sizə? Yox, qardaş, nə ev, nə bir şey. Yəni siz bu günlər federasiya Mən rəhbərisiniz. heç bir şey dövlətdən deyə bilməz ki, mən azı da bunu verdik. Siz idmançıları ev verməyində birbaşa iştirak edirsiniz. Çünki mən qol çəkərəm, verərəm kimsən. Yəni veriblər də. Veriblər də, hə, bunu veriblər də. Ancaq ki, sizə ev verilməyib, bir də ki, evi qoyub bir kənara. Qardaş, heç mənim idman asam yoxdur. Hamı heç kim inanmır ki, mən elə bilər ki, mən idmanda nəsə pul alıram, mənə dövlət nəsə, qardaş, mən bu günləri, mən Dülgər müəllimi tanıyırsınız da. O şahiddir ki, mən bankdan pul götürdüm, uşaqları yarışa apardım, heç kim bilmir. Mən 3 il banka pul ödədim. Uşaqları bir avtobus yarışa aparmışam mən. Mən bankdan getdim, pul götürdüm, mən bunu deməkdə istəmirəm, şıxlandırma söhbət. Yəni, bunlar elə bilir ki, mən qardaş, belə, mən gedirəm özüm oradan tapıram, dostlarım var, sağ olsunlar, xahiş edirəm, o adamın adını verə bilmərəm də mən. El adamlar var ki, insanın məsələsi, dostum var. Deyirəm, qardaş, mənə pul lazım ki, idmançılara paltar alacam, deyir, gələm. Özüm el olur ki, özüm cimdə pul varsa verirəm. Kimsə, mən belənçi idmanı, mən budur məsələsi. Yoxsa, ay gəldim, mənə biri verdi, mən gizlətdim. Heç kim deyəməz ki, mən bunu verdim, gizlətdim. Gəlsin mənə desin, mən uzun susmuşam, istəyir
hər söhbətlərdə də mən burası mən bayaq dedim sənə qıraqda dedim mən biraz utancaq etqamdan çəkinmişəm də. Mənim adıma söz çıxanda mən utandım. Mən adamlar var ki, demişəm ki, get bu məsələ olsun da. Demişəm get filan kəsi barışdır, məsələni qutar, ayıbdır mənə denən. Gəlib deyib başladı. Ancaq bu günləri onu demir ki, Azad dar gündə nə çalışırdı, nə dedi bizə. Onu deyən yoxdur. Ancaq danışan hə. Ancaq hə, bir üstə hələ şəxsi öz fikri. Fikir qardaş, mən bu günləri kim nə deyir özü bilər. İnsanı şəxsidə nə söhbəti var onu danış. Sən gördüyü danış. Görmədiyi danışma, adama deyərlər də. Mən insanlardan danışıram ki, insanlar ara qızışdıran, kimsə haqqında nəsə deyir. Mən sözü kim üçün atmıram, amma mənim başım çəkənləri. Ola bilsin, mənə deyiblər ki, gəl filan yerə, filan görmüşəm ki, orada xeyir ola bilər. Mən utandığımdan getməmişəm, bir adama zəng eləməmişəm ki, yuxarı vəzifədə olsun, təbəqədə. Deyəcək ki, idmançı məndən nə istəyər? O mənə nəyimə lazım, o pul istəyirəm, onu gedməmişəm, zəng eləməmişəm, heç vaxt. Ancaq həqiqətən də Azərbaycanda deyir, sən necə insansan, elə oğullar var ki, elə bir insan ona ürəyini verir. Həqiqətən bizim o 3-5 adamlarımız ki var. Məndə də var, sizdə də var. Hə, o adamlara salam göndərir. Hə, məndən də ona əsl patriotdular. Əsl, mən o deyir, dostu göstər deyim kimsən. Sən get deyir, öz yerinə tağacaqsan da, düşəcəksən. El adamlar səni qarşıya çıxar. Həqiqətən də el adamlar var ki, ona ürəyi verərsən. Mən istəyirəm ki, o bir dənə mənə zəng eləsin, sən mənə kömək elə. Surəsu şirkəti evlərə, ofislərə və bir çox dövlət əhəmiyyətli müəssisələrə 100% təbii minerallarla zəngin 19 litr və 0,5-lik qablarda su çatdırır. Mən bir döyüşə getmişəm. Döyüşü udmuşam, təzədən revanş veriblər. Gedib yarışa çatmışam, samolyotdan düşmüşəm, 3 saat yol getmişəm. Döyüşə çıxan adam nətər olur? Kazinoda. O vaxt kazinoda həyatda çox gizli. Mən gördüm, heç aram işləmir, temperatur gəldi mənə. Təsəvvür elə ki, o vaxtda vuruşmaq olar olmaz. Atqaz getmək də olmur. Mənim pulumu ödəyiblər. Biletimi alıblar, gəlib çıxmışam, danışmışam, söz ağzımdan çıxıb. O da temperaturla çıxdıq vuruşdu. Mən insan Allaha o qədər dərinlə inanmalısan ki, mən onu yaşamışam da. Onu heç kim bilmir. Kim üçüncü olub. Elə yaşamışam mən onu. Həqiqətən də elə bilsən danışırsan. Sən o qədər. Öyle bir həyatın dəyişir bir an momentdə. O qədər dərindən. Yəni sən gedə bilərsən ki, mən qayıdaram. Sən bir nəfərdən pul istəyirsən, vermir. Birinə söz deyirsən, sən adi baxır. Ancaq biri gəlir elə kəlmə deyir ki, ona verir. Yəni demək dəyəri var da. Yəni mən o etaba düşdüm. Mən çıxdım döyüşə. Gördüm əlim ayağım işləmir də. Atıram ora-bura. Sonra mənə dəydi burnumdan qanım. Uşaqlar dedilər ki, Azad, bəlkə səni boyu saxlar. Dedim, yox, ola bilməz. Elə çıxdım, utdum ki, tarixdə ona eləcək. Bəlkə də o idmanatdır. Azad Əskərovun arzusu nədir? İstərdim o barədə məlumat verəsiniz. Arzu hələ çatmamışam da. Arzuda çatmamışsınız? Yox, hələ harada yəni, bu boyda federasiyaların prezidentisiz. Yox, mən söhbət ondan gelmir, yox. İdmançı olanda, idmanda nəticə istəyirsən, o doymursan, vaxtın keçir, çıxırsan idmandan. Sonra mən güləşən vaxtdan danışam, o alınmadı, SSR-in dağılan vaxtda düşdü, sonra keçdim buraya. Sonra mən elə gəldim Azərbaycana, biraz soydum, deyəndə biraz yavaş-yavaş ucuzana gedirsənsə, yaş da gedəndən sonra burada federasiya, klub, federasiyanı idarə edirsənsə, o arzuya çata bilmirsən də, ürəyimdə qalıb baxın mən bu günləri... Yox, federasiya arzumuz deyildi. Yox, mən o... Keçirəmsə federasiyaya, federasiyada da istədiyimi eləyə bilmirəm. Federasiya fikri nə vaxt gəldi? Federasiya, nə bilim, öyle vaxtı vuruşan vaxtlarında idmanı klub yaratdıq. Sonra da bu elə oldu ki, bu federasiya yaransın ki, idmançılar yarışlarda Dünya Avropada iştirak eləsin. Burada Lübitəl yəni bu yavaş-yavaş bu proses gedir. Proses bu paylaşılsın da. Yəni mən klubam, 3 nəfəri yığdım, apardım. Ancaq bir də var ki, başqa yerdə məşq edən var, rayonlarda məşq edən var, Bakının klublarında məşq edənləri əlaqə saxlamaq üçün mən 3 nəfəri məşq edib aparacağam da. Düzdür, bir müəllim 3 nəfəri üstünə götürər. Ancaq o birisinin də öz müəllimi var. Öz müəllimin qoşmaq üçün gərək federasiya açılmalıdır. Bu günləri güləşdə olanda güləşçi kimi çempion olmamışam. Vuruşanda da istədiyim o urvinlər, arenalar yoxdur bu günləri. Mən oralarda vuruşmamışam deyini, necə vuruşmamışam. O doymamışam da, o deyir o döyülməkdə, döyməkdən, o arenalarda iştirak eləməkdən, o çəki salmaqdan, qaçmaqdan mən doymamışam da. O arzum, o çatmamışam arzuma da. İnsanın
çempionla da insan yeməklə doymaq başqa şeydir axı. Bir gün yedin, sabah yenə. O gözün tox olmalıdır da. Mən orada qaçmaq da var idmançının. O idmançı o yaşamalısan da. İdmançı ki hiss eləmədi, çəkilib qıraqmadı, o həyəcanlar yaşamadı, deyir o dua eləmədi. Onda deyir dar gündə bilməz. Yoxsa bu günlər hər şeyin var, hər şeydən uzaq olacaqsan. Pis yola gedəcəksən. Bir gün o dara düşmək lazım. İnsan var özünü dara salmaq. Kişi xeylağı dara düşməlidir. O Çətinliyə düşməlidir. Bəli, əlbəttə idmançı qaçırsa, qaçdı istədiyi vaxt dayana bilmir ki, müəllim deyir qaç, ölən də qaç. O başa çatmalısan. Bu darbıdır da, o əziyyətdir də, əziyyət. Bu günləri o əziyyətləri mən çəkməyə çox xoşlayırdım da, çətim. Qismət oldu ki, mən idmandan da nə vuruşa bildim, nə güləşə bildim. Bugün federasiyada istəyirəm ki, onları mən xatiyyə idmançıları yaşadım. Budur O necə alınır? O da inşallah düzələr də. Yəni sizin kimi insanlar, idmançılar var ki, hansı ki bu günləri baxırsınız özünüz kimi deyirsiniz ki, bu idmançı mənim kimi düşünür. Elə bir idmançı var mı? Yox, idmançı var ki, bəlkə də məndən də 10 dəfə yaxşı olacaq. Onu məsələn o dediyim paxıllıq, müəllimi qoymaya bilər, qıraqda, düz yola. Onu bir sən elə yönəldiblər, böyüdüblər ki, o bir dənə gedir vuruşur, ta onu qane eləyir. Mən bəzi adamlara təklif eləyirəm ki, gəl sən ora, görürəm ki, yoxa çıxır. Arzunuz da idi ki, idmandan doyasınız. Doya bilmədim. Əsl bir necə deyirlər, professional kimi, əsl o idmanın asketi kimi də, yəni belə. Bu sual bütün MMA həvəskarlarını maraqlandırır. Rizin əla, Bellator əla, hər şey əla. Ancaq bu günləri ortada bir gigant var. Hansı ki, həmin o promotion adı UFC-dir. Hansı ki, bütün dünya ondan danışır və bu həqiqətən maraqlı bir mövzudur. Çünki MMA-nın federasiyasının prezidenti ilə danışırıq və biz bundan qabaq danışdıq. Dedik ki, Həbib başqa, McGregor başqa. Sizcə, Azad Əsgərov olaraq bir söhbətlər gedir ki, fiziği bizimkidir, yox, Naz MMA bizimkidir. Mən ancaq onlara ikisini də özümüz kimi baxıram. Yəni, nə olar insan başqa ölkədə yaşayıb böyüyüb, məsələn, ancaq bu faktor Azərbaycan bayrağını daşıyırsa, o bizdən, yəni, budur da. Fiziği də bizimdir, Naz MMA da bizimdir. UFC-də bugün idmançımız varmı? Hansı ki, UFC-də bizi yaxşı təmsil edir. Yox, mən sizə deyim də, mən özüm də qıraqda yaşamışam. Onlar qıraqda olduğu üçün şansları var və o ilə də biz fəxr edirik. Mən bunları Azərbaycanlı kimi sayıram və özümünkü sayıram. Mən şəxsən, bu mənim fikrimdir. İndi deyərlər ki, idmandadır, ya sənəsi yox. Şəxsən niyə də yox? Bu adam bura gəlirsə, buradalıdsa, danışırsa bizlə, yəni bu Azərbaycanlıdırsa, niyə də bizim deyil? Düzdür. Və biz niyə kim saymalıyıq? Ancaq bizdə belə bir şey var. Fikirləşir ki, bir dənə tanınmış futbolçu olsun, başqa idmançı deyir ki, onun nəslində hələ Azərbaycanlıq var. Bunu fikirləşirik. Ancaq faktı bu Azərbaycan haqqında niyə görə paxıllıq eləyək? Onun üçün bu bizimki sayılır. Yəni o bizimki sayılır. Bu günlərdə indi Azərbaycan uzaqda olur, təşkilatların üstündən gəlmək, bu gün düşmək, menecer, biraz daha qabaq 5 idmançı vardı, 105 idmançı var. Orada götürmək də biraz çətindir. Çətinləşir. Yəni burada normal qəbul etmək lazım. Burada elə uşaqlar var ki, UFC səviyyəsi artır, adam sayı çoxalır və bizim elə idmançılarımız olacaq, ondan bəlkə qat-qat güclü olacaq. O çıxmaq o deyil ki, biz zəifik, biz heç kimik. Mən bunu özümdən də götürürəm. Bir də Amerikada olan adam daha tez onun şansları var, çünki oradadır. Bəli. İndi viza söhbəti var ortada, hamı bilir ki... Yox, bir də ki, o qəbul edən sən orada menecersənsə, səni üstündən 5 dövlət, 20 dövlət, hansısa bir xarici bir ölkədə kimsə adın səhə gəlirsə, sən maraqlı olmayacaq. Azad Tuning 2005-ci ildən fəaliyyət göstərən Azərbaycanın avtomobil sənayesində tanınmış brendə çevrilib. Azad Group hər zaman idmançılarla sıx əlaqədə və idmançılarımıza dəstək olmuşdu. 2 dənə turnir keçirmişəm MFC-də. Bizim yarışdan çıxıb Rusiyada, başqa ölkələrdə gedib tanınmış promotionlarda vuruşanlar var. Yəni məndə görüblər, indi mediaya görə bizə baxırlar. Həmin o idmançıya da mən medianı verirəm. Başqa ölkələr onu görür, istər-istəməz yaxşı pullu təklif gəlir. Onu da nəyə görə lazımdır nə etmək və bunu media, yəni nə qədər maksimum biz yarışı keçirtdik və onu satsallaşdırmaq. İdmançıya bu gün nə lazımdır? Sponsor, bir də tanınma. O da bir-birinə bağlıdır da. Onun nəticəsi olaraq da axırda da yaxşı nəticəni əldə etmək olar. Azad Əsgərov oldu bugünkü günləri bizim Motivator Sports kanalının qonağı. Çox xoş oldu Azad müəllim. Yəni biz bütün mövzulardan danışdıq, hər şeydən danışdıq və sonda da həqiqətən bizim idmançılara arzularımızı istəyərdim bildirəsiniz. Gənclərdən deyək, gənclər həvəsdən düşməsinlər, gənclərin gələcəyi irəlidədir. Qaldı ki, bugünkü ortada olan idmançılarımız yoxdur, döyüşənlər. Bəli. Onlar da ki, bizim güc qüvvəmiz, inandığımız yer.
müəllimlər də ki, daha məşqi gücləndirsinlər ki, müəllimdən çox şeysidir. Hamı müəllim yanına gəlir. Yəni bizim gələcəyimiz var. Bizim bu həyatımız bu ilə qurtarmır. Biz müharibə etdik, əlimizi üzməyək. Getdik çempion olduq, oturmayaq evimizdə. Biz davam eləməliyik. Sən kimin oğlan da ki, bu hərəkətləri eləyirsən, davam edirsən, artırırsan. Mən yox idim, məni də çağırdın, obrisi yoxdur, mən də gəldim. Siz həmişə olmusunuz. Yox, mən ondan gedirəm. Neçə vaxtdan danışırıq. Yox, mən kimsə gəlir, kimsə deyir, baxır sənə biraz oradan, biraz hərə bir yerdən o sirkələdikcə yatanları oyaldırıq. Bizim gələcəyimiz, mən heç kim həvəsindən düşməsin, heç kim də sıxılmasın. Yəni mən nə demək istəyirəm? O həyatımızdan danışıram, amma məndə alınmır, atım yox. Yəni o alınmır, mən əlim sınıb deyirəm ki, bəlkə belə məsləhət idi. Yəni mən bildim nə deyir? Uduzmaq o deyil ki, həyatı bağlamaq lazım, karyerama. Niyə görə mən uduzmuşam, çəkilmişəm, hələ mən doymamışam idmanımla. Bu günləri istəyirəm vuruşam, bu günləri istəyirəm bu idmanımı. Yox, mən hələ doymamışam da. Bu günləri ona da qadirəm ki, istəyirəm ki, vuruşam ki, özümü göstərəm. Bir rahatlanmaq var da insanı, bildin? Çox sağ olun. Allah sizdən razı olsun. Bütün fikirlərə görə kommentlər yazın. Bizim kanalımıza abunə olun ki, biz belə gözəl insanları dəvət edirik və onlarla bağlı verilişlər çəkək. Azad müəllim, təşəkkür edirəm. Allah sizi var eləsin, fəxrimizsiz. Bundan sonra sizə uğurlar arzu edirəm.